Bərdə Regional Mədəniyyət İdarəsinin Şəhid Fərahim Quliyev adına Bərdə Şəhər 2 nömrəli Musiqi Məktəbinin Nağara müəllimi Məmmədov Aydın. Bugün 1-ci sinifin dərsliyi olacaq. Bizim 1-ci sinif şagirdimiz Məmmədli İsmail. Qulaq asırsan dəqiq. Bugün 4-də 2 ölçüdə olan yallı ritmisi ilə marş ritmisi olacaq. Onlar eyni ölçüdə olduğu üçün sizə onun eyni vaxta keçməyə məsləhət olur. Bizdə onu izah edəcəm nə ilə fərqlidir. Ölçü eyni ölçüdür. Marş ritmisi ilə yallı ritmisi eyni ölçüdə olduğuna görə indi onun fərqini sizə mən özüm sizə ifa edəcəm, göstərəcəm. Dəqiq qulaq asın. Yallı ritmisi. Bu bizim yallıdır, 4-də 2 ölçüdə olan cəngi isə, cəngidə isə başqa heç bir əl işlədirmir, ancaq bu ölçüdə çalınır. Bu niyə görə? Bizə demə yallıda biz... Fərqi, əl fərqimiz var. Orada yallıda bunu çalın. Yallıda bu fərqlidir bir cədənə. Amma ölçü yenə 4-də 2 ölçüdür. Nə başa düşməsəniz, mən telefonum həmişə açıqdır. Hava səsə zəng edərsiniz. Başa düşmədiyinizi mən sizə izah edərəm. Sağ olun.